Qatil gülləsinə qurban gedirkən gözünü sabaha dikdi şəhidlər. Üç rəngli bayrağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. Zalim öyünməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə. Ölümü kamına çəkdi şəhidlər. Tarixi yaşadıb diləyimizdə, dəmir yumruğa döndük o gecə biz də, yıxıb köləliyi ürəyimizdə, cəsarət mülkünü tikdi şəhidlər. Onlar susturulan haqqı dindirər, qaraca torpağı qiymətləndirər, donan vicdanları qeyrətləndirər. Axı el qeyrəti çəkdi şəhidlər. Bilirik bu bəla nə ilkdir, nə son, ölürkən uğrunda bu ana yurdun. Quzu cildindəki o qoca qurdun, doğru düz cildini çəkdi şəhidlər. Dözdü hər zillətə, dözdü hər şeyə, dünyada mənim də haqqım var deyə, kütləni xalq edən müqaviləyə, qanı ilə qolunu çəkdi şəhidlər. İnsan insan olur öz hünəri ilə, millət millət olur xeyri, şəri ilə, torpağın bağrına cəsədləri ilə, azadlıq tumunu əkdi şəhidlər.